FİNK Azərbaycanın Zaqatala filialı yeni inzibati binaya köçüb. Bununla yanaşı Zaqatala filialı ilə uzun müddət əməkdaşlıq edən 6 nəfər müştəriyə təşkilat tərəfindən qiymətli hədiyələr təqdim olunub. FİNK Azərbaycan Qeyri-Bank Kredi Təşkilatı Zaqatala filialının yeni ofisinin açılış mərasimini keçirdi. Tədbirdə FİNK Azərbaycanın rəhbər şəxsləri, Zaqatala icra hakimiyyətinin və digər maliyyə təşkilatlarının nümayəndələri iştirak etdilər. Tədbir zamanı filialın ofisi ilə tanışlıq keçirildi. FİNK Azərbaycanın uğurla həyata keçirdiyi sosial və digər layihələr haqqında məlumat verildi. Zaqatala filialı ilə uzun müddət ərzində əməkdaşlıq edən 6 nəfər müştəriyə təşkilat tərəfindən qiymətli hədiyyələr təqdim olundu. Qonaqlar Qərb regionunda çalışan sahibkarların şəxsi bizneslərini qurmağa və həyat standartlarını yaxşılaşdırmağa dəstək olan Zaqatala filialının fəaliyyətini yüksək qiymətləndirərək filiala gələcək fəaliyyətində daha böyük nailiyyətlər arzuladılar. Zaqatala filialı 6 ildir ki, müştərilərə xidmət göstərir. Bizim fəaliyyət dairəmiz Zaqatala və Balakən rayonlarını əhatə eləyir. Müştərilərimizə az sənəd tələb etməklə 50 manatdan 40 min manatdan kreditlər təklif edirik. 2006-cı ildən fəaliyyət göstərən Zaqatala filialı hal-hazırda 4 milyon ABŞ dolları portfeli ilə 5100 nəfərdən artıq müştəriyə xidmət göstərir. Onu da qeyd edək ki, müştərilərə daha da keyfiyyətli və yüksək səviyyədə xidmət göstərmək üçün cari ildə FİNK Azərbaycan kredit məhsullarının faiz dərəcələrini aşağı salmışdı. Və salam Xəzər TV-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz.